Salam dəyərli müştərilərimiz, Binə qəsəbəsində 190-ın yolunda Ələkbər marketə yaxın sizə bir dənə şəxsi tikili 3 otaqlı elə babat naveslərə pul qoyub. O bir naves, iki naves, üç naves, həyətində hamam tualeti, nə bilim, 10 tonluq çərpizi, nə bilim, soğuqluq nəsə nədir? Kladovka. Bu da burada kladovka. Özü üçün şəxsi tikili evdə dəyərli müştərilərimiz. Heç bir kimsə bu evi alsa, bir dənə istəsə emosiyasını dəyişər. Başqa hər şey yer və yerindədir. Bir dənə qəşəng bir dənə evdir. Bax, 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 görürsən, hamısında damın altındadır. Görürsən, özü üçün, nə bilim, sex zat da eləyə bilərsən belə bir həyətdə, qaraj kimi. 3-4 dənə maşınlıq qaraj var, bax, orada zaddır. Şimdi mən, bu evdə bir dənə dəyərli müştərilərimiz, 2-3 dənə şey çıxır, televizor zat, bax, belə bir şeylər çıxır, paltar yuyan, həyət paltar yuyanı var, qalır, içərinin paltar yuyanı çıxardır. Demək olar ki, tam əşyalıdır. 3 otaqlı evdir, hardasa bir 90 kvadrat rahat olar. Bəlkə də 100 kvadratdır. Bax, kuxna mebeli, bax görürsən, kuxna mebeli qalır. Hamam tualeti. Kombisi atdelni, bütün minutkası atdelni. Bax belə bir şeydir dəyərli müştərilərimiz. Koridor sistemli evdir. Bax bu bir spalnisi, belə bir detski spalnisidir, amma yenə iki dənə krafat zad yerləşir. Bu ikinci spalnisidir. Bax belə bir şeydir. Bax bunlar hamısı qalır spalni. Bu da evin zalıdır dəyərli müştərilərimiz. Bu evin qiyməti 75 min manata çıxıb satışa. Real alıcıya yenə də endirim olacaq.